Gördüğünüz bu hanım 909 kafesinin ofisantlarından biridir. Gece yarısı Keşne'deki yoldan geçen maşını niye gülle baranı ettiler? Bu kısastı mı? Quldur dəstələrinin haqq hesab çürütməsidirmi, yoxsa başqa səbəblər var? Qatili özündən çıxaran nə idi? Sözünüz varsa mənə deyin. Ailəmin dalıca niyə düşmüşsünüz? Şirniyat almağa gedənlər niyə bir daha geri qayıtmadı? Tural onu vurandan sonra Zahir dedi ki, biz səninlə görüşəcəyik. Müəmmalı ifadə verən şahidlər. Zahir haqqında artıq əksi danışırdılar. Kimsə öldürürsə burada mənim günahım nədir? Evdə gizlədilən silah-sursat və daha maraqlı bir çox fakt. Dekabr 2018-ci il axşam saat 11. Buradan Keşlə qəsəbəsində yerləşən tütün fabrikinin yaxınlığından keçən taksi sürücüsü yolun ortasında dayanmış və gülləbaran olunmuş maşın içərisində iki nəfərin olduğunu görür. Bir neçə dəqiqə ərzində hadisə yerinə toplaşan insanlar bu şəxslərdən birinin öldüyünü, birinin isə ağır yaralı və huşsuz vəziyyətdə olduğunu müəyyən edirlər. Sonrası isə məlumdur. Polis, təcili tibbi yardım, hadisə yerinə baxış və s. Tezliklə ölən və yaralı olan şəxslərin kimliyi də məlum olacaq. Qalır bircə məqam. Bu şəxsləri kim və yaxud da kimlər nəyə görə gülləbaran edirlər? Bu qisasdırmı? Quldur dəstələrinin haqq hesab çürütməsidirmi? Yoxsa başqa səbəblər var? Qaranlıq gecədə baş verən qətil hadisəsini öyrənmək üçün bir neçə məkana gedəcək. Bir neçə dəqiqə ərzində məlum olur ki, maşında öldürülən şəxs Babayev Tural Rəhimoğludur. Maşında ikinci bir şəxs də var. O isə ağır yaralı və huşsuz vəziyyətdədir. Həmin şəxsin Bağırov Asif Adışirin oğlu olduğu müəyyən olunur. İstintaq başlanır. İstizlərlə müəyyən olunur ki, onlar bir neçə saat əvvəl elə Keşlə qəsəbəsi, Sabir küçəsi bir ünvanda yerləşən 909 kafesində olublar. Biz birazdan həmin kafeyə gedəcəyik. Kafe buradan çox da uzaqda yerləşmir. Əldə olunan məlumatlara görə Turalla Asif həmin kafeyə tez-tez gedirlərmiş. Deməli, həmin kafenin daimi müştərilərindən olublar. Daimi müştəriləri isə kafeyin işçiləri yaxşı tanıyır. Gördüyünüz bu xanım 909 kafesinin ofisantlarından biridir. Deməli, Asif ilə Turalı ən axırıncı görən adamlardan biri də o. Onun bildiyi başqa məlumatlar da olur. Məhərrəmova Çinarə, Firdovsi qızı? Bəli. Nəsə həyəcanlı görünürsünüz? Qorxuram. Nədən yaxud kimdən? Nə bilim, qorxuram, nəsə danışaram, özümü sallaram belaya. Siz nə bilirsiniz? Hamı nə bilir, mən də onu. Bəlkə sizə ifadə verməmək üçün kimlərsə təzyiq edir? Xeyr, yox. O zaman heç kimdən və heç nədən qorxmayın. Siz də hər bir vətəndaş kimi qanunla qorunursunuz. Elə deyirsinizsə, elədir. Sağ olun. 909 kafesində nə vaxtda nə fəsən kimi çalışırsınız? Beşində. Onda deməli müştərilərin böyük qismini tanıyarsınız. Bəli, balaca kafedir. Müştərilər də əsasən eyni adamlardır. Keşlə cəmatı. Tural Babayevi, Asib Bağırovi. Yəqin ki, tanıyırdınız. Tanıyırdım. Tez-tez gəlirdilər. Bəzən hər gün, bəzən də arada bir. Demək olar ki, tez-tez. Necə müştəri idilər? Necə deyim sizə? Cavan adamlardır da. Hərdən səsküylü olurlar, hərdən də səbi. Amma çox vaxt sakit olurlar. Bəs hadisə baş verən günü, onlar ikisi gəlmişdilər kafeyə, ya başqa adamlar var idi yanlarında? İkisi. Əvvəl Tural gəldi. Zəng edib Asifə gəl bura. Asif nəsə deyəsən razı olmurdu.
Sonra dedi ki, gəl, mən səni sağaldaram. Elə biraz keçdi, Asif gəldi. Saat neçə idi? Bilirsiniz, müştərilərə başım qarışır, hər şeydən xəbərdar ola bilmirəm. Amma 10-11 arası idi, gecə idi. Öz aralarından mübahisə etdilər? Xeyr, amma çox da oturmadılar, getdilər. Niyə? Vallahi niyəsini bilmirəm. Amma deyəsən, Tural ona dedi ki, gedək, alaq, qayıdarıq. Nə alaq dedi? Yaxşı eşitmədim orasını. Deyirəm axı, müştərilər, xariclər, baş qarışıq olur. Bəs spirtli içki qəbul etməmişdilər? Xeyr, çay içirdilər. Hə, yadıma düşdü. Tural çıxandı mənə dedi ki, gedib şirniyyat alıb qayıdırıq. Çinarə Məhərrəmovanın dedikləri öldürülən Tural Babayevin xasiyyət cizgilərini tamamən açmadığı üçün istintaq onun haqqında daha ətraflı məlumat toplayıb. Məlum olub ki, Tural 2 dəfə həbsdə olub və özünü kriminal aləmə yaxın hesab edib. Sərt danışmağı, çılğın hərəkət etməyi xoşlayıb. Heç nəyin üstündə dava salmaq onun üçün adi bir hərəkət sayılıb. Buna görə də Tural'ın yaxın keçmişdə kiminlə, yaxud da kimlərlə münaqişə yaşadığını müəyyən etmək lazım gəlib. Belə bir münaqişə kafedə də yaşana bilərdi. İstintaqın gedişində məlum olur ki, Tural'la Asifi hadisədən əvvəl son dəfə bu məhəllədə görülür. Keşlə qəsəbəsi, Köndələn küçəsi, 20. Burada bir neçə məqam ortaya çıxır. Bu məqamlardan biri odur ki, bu küçə həmən əraziyə, yəni onların gülləbaran olduğu əraziyə bir o qədər də uzaqda yerləşmir. Digər məqam isə odur ki, bu məhəllədə şirniyyat satılan yer yoxdur. Elə bu məqamda insanın beynində bir neçə sual ortaya çıxır. Bu məhəllədə kim yaşayır? Onlar bu məhəlləyə niyə gəlmişdir? Və nəhayət, Çinarə Məhərrəmova istintaqa hər şeyi danışıbmı? Bəlkə onun gizlətdiyi bəzi məqamlar var. Siz əminsiniz ki, keçən dindirmədə nə varsa danışdınız? Əlbəttə, nə bilirdimsə hamısını dedim. Düz demirsiniz. Nəyi düz demirəm, hamısını danışdım axı. Verdiyiniz ifadədə qeyd etmişsiniz ki, Tural Babayev və Asif Bağırov şirniyyat almağa gediblər. Bu düzdürmü? Bəli. Biz müəyyən etmişik ki, onlar sizin işlədiyiniz kafenin yaxınlığında yerləşən məhəllələrdən birinə gediblər. Keşlə qəsəbəsindəki Köndələn küçəsinə. Mən oranı tanımıram. Özü də çıxanda mənə şirniyyat almağa gedirəm, dedilər. Ayrıca bunda deyim ki, həmən axşam Asiflə Tural sizin dediyiniz yaxın ərazilərdə olan şirniyyat mağazalarından onlar heç nə almayıblar. Mən oradan bilərdim axı bunu. Mənə elə gəlir ki, siz nəyisə gizlədirsiniz. Əcəb işə düşdüm. Kimsə kimsə öldürürsə burada mənim günahım nədir? Sakit olun. Gəlin məsələyə başqa tərəfdən yanaşaq. Yaxın keçmişdə Tural və Asif sizin işlədiyiniz kafedə hər hansısa münaqişə yaşamayıb kimlərinizə? Dayanın, bir yadıma salın. Hə, deyəsən, bir müddət öncə nəsə belə bir şey olmuşdu. Tarixi dəqiq xatırlamırsınız? Yox, amma Turalla Nasif kafedə idilər. Bir neçə başqa adamlar da vardı. Onlar gedəndən sonra ikisi qaldı. Onda siz demək istəyirsiniz ki, öz aralarında dava düşüb? Yox, sonra biri də gəldi. Onların aralarında sözləri düşdü, əsasən də Turalın. Gələn adı müştəri idi, ya davamlı gəlib gedənlər idi? Hərdən o da gəlirdi. Adı, soyadı nədir, bilirsiniz? Adını bilirəm, Zaurdu. O da qəsəbədə yaşayır. Həmin gün nə baş verdi?
Çinarenin dediğine göre həmin gün Turalla Asif'in yanında bir neçə nəfər olub. Onlar getdikdən sonra Zaur gəlib. Tural Zaura nəsə ağır sözlər deyib, Zaur sakit tərzdə olsa da onunla razılaşmayıb. Bundan sonra Tural onu vurur. Zaur da ona nəsə deyib gedib. Çinarə onu da deyib ki, onların bir-birinə nə dediyini bilmir, yaxşı eşitməyib. Təkcə onu görüb ki, Zaur kafedən çox qanı qara, daha doğrusu sarsılmış vəziyyətdə çıxıb. Tural isə acı-acı gülümsəyərək onun arxasınca baxıb. Sanki hələ bu harasıdır deyirmiş kimi. Turalın aylar əvvəl kafedə mübahisə etdiyi, təhqir edici sözlər dediyi və vurduğu Zaur burada yaşayırmış. Ünvan yəqin ki yadınızdadır. Keşilə qəsəbəsi, Köndələn küçəsi 21. Amma Turalı burada öldürməyiblər. Asif də burada yaralanmır. Lakin hadisədən xeyli əvvəl olsa da tərəflər arasında münaqişə başlayır. Yumruqlar işə düşür. Bəlkə də bu hadisə tərəflər arasında olan ilk belə hal deyil. Onlar başqa məkanda da görüşüb dalaşa bilərdilər. Hər halda istintaq bütün bunları aydınlaşdıracaqdır. Biz də öz növbəmizdə bir məsələyə aydınlıq gətirmək istəyirik. Həmin Zaur adlı şəxs kimdir? 14 aprel 1986-cı ildə Ermənistanda doğulmuş Azərbaycan vətəndaşı. Ailəli, fərdi əməklə məşğul olan. Həmin bu Köndələn küçəsi 23-də yaşayan İsmailov Zaur Zülfü oğlu. 2017-ci ildə istintaqa məlum olmayan mənbədən əldə etdiyi Kalaşnikov avtomatına, onun iki sandıqçasını və bir neçə iri ob bıçağını əvvəlcə evinin təsərrüfat damında gizlədən, sonradan öz maşınının yük yerində gəzdirən şəxs. Turalla aralarında nə baş verdiyini hələ ki bilmirik. Lakin yaxınlarının dediyinə görə son zamanlar özünə qapanan, çox az danışan bir hal varmış. Bu vəziyyətinin səbəbini uzun müddət hamıdan gizlədibmiş. Onu ən yaxın tanıyanlardan biri qardaşı Qafur İsmail oldu. Zaur əvvəllər belə deyildi. Belə deyəndə yəni necə? Elə qara qabaq, dindirsən heç danışmırdı. Əvvəllər amma belə deyildi. Gülürdü, danışırdı, zarafatçıl adam idi. Birdən-birə nə baş verdi ki, qardaşınız öz-özünə belə qapandı? Sonradan öyrəndim mən də. Haqqında söz-söhbət gəzirdim. Nə söz-söhbətdir? Dəqiq bilmirəm. Zaur haqqında artıq əsli danışırdılar. Bu da ona pis təsir eləyib. Cavan adamdır. Qəsəbədə hamı onu tanıyır. Kimin tərəfindən deyildiyini bilirsiniz? 909 kafesi var orada. Yəqin tanıyarsınız siz də oranı. Orada deyiblər. Dəqiq bilmirəm kim deyib. Bəs qardaşınız bu haqda sizə heç nə deməyib? Nə mənada? O mənada ki, kimdənsə bəlkə görüşüb məsələyə aydınlıq gətirəcək. Yox, dedim axı. Mən çox sonradan bildim bu məsələni. Amma vəziyyəti çox ağır idi. Bəs bununla bağlı hər hansısa bir tədbir görmüsünüz? Hə, həkimi apardım zorundan da olsa. Həkim baxan kimi o dəqiqə dedi ki, psixoloji durumu pozulub. Təcili müalicə lazımdır. Müalicə aldı? Aldı. Tam olaraq həkim nə dedi? Bu haqda mən heç nə deyə bilmərəm. O ancaq başına gələnlərdən bir vəziyyət. Ümumiyyətlə, şəxslər arası mübahisələrin həllində bir neçə yanaşma var. Yəni, iki insan ünsiyyətdə olursa və bu ünsiyyətdə hər hansı bir problem yaranırsa, bunun həll etməyinin bir neçə istiqaməti var. Burada hüquqi yol var, burada dini yanaşma var, burada adət-ənənədən irəli gələn yanaşma var, böyük kiçiklik, adətən iki nəfər mübahisə edəndə biri o birinə deyir, neçə yaşın var. İndi son zamanlar buna deyirlər ki, bunun məsələyinin aidiyyəti var, neçə yaşın var. Yəni, bu adət ənənədən irəli gələn bir məqamıdır ki, bu cür yanaşma ilə mübahisələri həll etməyə çalışırdılar və mübahisələri aradan qaldırmağa çalışırdılar. Və bəzən, misal üçün, elə insanlar var ki, onlar mübahisələrin həllində daha çox
belə deyək də, qanundan kənar yollarla bunu həll etməyə çalışırlar. Bunların bir qismində adətən irəli gələn məsələ var. Bir qismi görürük ki, dindən irəli gəlir və bir qismi də artıq belə deyək də, daha çox cinayət aləmində qəbul olunmuş bir yanaşmalardan irəli gələn məqamlar var ki, bəzən görürük bu mübahisələri onunla həll etməyə çalışırlar. Bu cinayət hadisəsində cinayəti törədən, bu təkrar cinayət törədən bir insandır. Yəni, öncələrdə həbsdə olub, artıq həbsdən çıxandan sonra konflikt situasiya yaranıb və o konflikt situasiyanı məhz bu formada həll etməyə çalışır. Və bugün heç kimə sir deyil ki, ümumiyyətlə Azərbaycanda, dünyada da biz görürük ki, cinayət edənlərin böyük bir qismi təkrar cinayət öyrətmiş insanlardır. Ancaq həbsxananın adı İslah Əhməd Düşərgəsi gedir. Orada insan daha çox fokuslanır ki, islah olunsun. Və insanların uzun müddət həbsxana şəraitində olması bəzən onların bu cür şəxslər arası anlaşılmazlığın həllində hüquq yox, daha çox cinayət aləmində qəbul olunmuş üsullarla həllinə çalışırlar. Sən demə, həmin kafedə Zaurun heysiyyətinə toxunan söhbət və hərəkətlər baş verib. Zaurla Turalın kafedə görüşdüyünü, Turalın onu vurduğunu artıq sizə demişik. Amma əsas məsələ yumruqlar deyilmiş, deyilən sözlər daha ağır imiş. Söhbətin məğzi isə təxminən belə olur. Tural Zaura deyib ki, mən içərdən çıxandan sonra mənə qarşı münasibətin dəyişib, məndən uzaq qaçırsan, içərdə olanda da yanıma gəlməmsən, vəziyyətimi soruşmamsan. Bunun əvəzində maşınımı səndən alacaq. Zaur cavabında deyib ki, nə maşınımı, nə də başqa bir şey sənə verməyəcək. Bundan sonra Tural Zauru vurur. Amma sən demə, bu da hələ son nöqtə deyilmiş. Hadisədə ağır yaralansa da, sağ qalan Asif Bağırovu deyil. Sizə ateş açanın kim olduğunu görmədiniz? Necə görə bilərdim ki? Həm maşın hərəkətdə idi, həm də belə bir şey gözləmirdi axı. Sonra da huşumu itirmişəm. Sizin və yaxud Tural Babayevin düşməni var imiş bəlkə və yaxud nəsə bəlkə bir qisas almaq istəyiblərmiş? Olmuyor belə bir şey. Heç kimlədə düşmənliyimiz yoxdur. Bəlkə Turalın cəza çəkmə müəssisəsində kimdənsə sözü düşüb, azadlığa çıxandan sonra da həmən o şəxs ondan bir qisas almaq istəyib. İnanmaram. Birincisi elə bir şey olsaydı xəbərim olardı. İkincisi də ki, onun elə bir ağır cinayəti olmayıb. İçərdəki həyatı da adi qaydada keçib. Yəni? Bilirsiniz də yəqin. Birinci dəfə yol qəzasına görə tutulmuşdu. İkinci dəfədəki dava elədiyinə görə. Bəs kafeyə getmək fikri kimin idi? Turalın. Zəng elədi bir neçə dəfə. Dedim, xəstəyəm, yenə əl çəkmədi. Mən də məcbur olub getdim. Kafedən çıxanda afsenta, masamızı yığma. Şirniyyat alıb gəlirik, deyimsiniz? Hə, Tural dedi ona. Onda belə çıxır ki, siz şirniyyat almağa gedirdiniz? Yox. Bəs onda siz ara gedirdiniz? Orası qəribədir də. Mənim başım qarşıda telefonla danışmağa, bir də ayıldım ki, Zarigilin qapısındayım. Bəs onda niyə ora sürünmüş Tural maşını? Soruşdum, bura niyə gəldik? Dedi, tələsmə biləcəksən. Zaur İsmailovu hardan tanıyırsınız? Zaur mənim sinif yoldaşım olub. Tural da bizdən yaşda kiçiydi, amma bizdən oturdururdu. Bir neçə ay bundan əvvəl 909 kafesində Turalla Zaurun arasında baş verən münaqişədə siz də iştirak etmişsiniz? İştirak etmişəm deyəndə ki, söhbət o ikisinin arasında olub. Mən də orada olmuşam. Zaur gedəndə Turala nə deyib həmən gün? Tural onu vurandan sonra Zaur dedi ki, biz səninlə görüşəcəyik. Amma aradan xeyli vaxt keçdi, amma səs-səmir gəlmədi. Biz unutub sandıq. Unutmamalı idi.
Nə bilim, elə söhbətlər var ki, unutmaq olmur. Qayıdaq həmən günə. Zahirgülün evinin qarşısında nə baş verdi? Və siz hadisə yerinə niyə getdiniz? Gördüyünüz bu xanım 909 kafesinin ofisantlarından biridir. Gecə yarısı Keşlədəki yoldan keçən maşını niyə güllə baran etdilər? Bu qisasdırmı? Quldur dəstələrinin haqq hesab çürütməsidirmi? Yoxsa başqa səbəblər var? Qatili özündən çıxaran nə idi? Sözünüz varsa mənə deyin. Ailəmin dalıca niyə düşmüşsünüz? Şirniyat almağa gedənlər niyə bir daha geri qayıtmadı? Tural onu vurandan sonra Zahir dedi ki, biz səninlə görüşəcəyik. Müəmmalı ifadə verən şahidlər. Zahir haqqında artıq əsli danışırdılar. Kimsə kimsə öldürürsə burada mənim günahım nədir? Evdə gizlədilən silah-sursat və daha maraqlı bir çox fakt. Gördüyünüz bu xanım 909 kafesinin ofisantlarından biridir. Gecə yarısı Keşlədəki yoldan keçən maşını niyə güllə baran etdilər? Bu qisasdırmı? Quldur dəstələrinin haqq hesab çürütməsidirmi? Yoxsa başqa səbəblər var? Qatili özündən çıxaran nə idi? Sözünüz varsa mənə deyin. Ailəmin dalıca niyə düşmüşsünüz? Şirniyat almağa gedənlər niyə bir daha geri qayıtmadı? Tural onu vurandan sonra Zahir dedi ki, biz səninlə görüşəcəyik. Müəmmalı ifadə verən şahidlər. Zahir haqqında artıq əsli danışırdılar. Kimsə kimsə öldürürsə burada mənim günahım nədir? Evdə gizlədilən silah-sursat və daha maraqlı bir çox fakt. İndi biz yenə hadisənin baş verdiyi ünvana gedirik. Hiss edirəm ki, tezliklə həqiqəti öyrənəcəyik. Lakin həqiqətin ortaya çıxması üçün əvvəlcə öyrənməyə çalışaq ki, Zaurun evinin qarşısında nə baş verir? Axı, Asif Bağrov ifadəsində göstərir ki, Zaurun evinin qarşısına getdik. Bəlkə də hər şey çox sadə şəkildə aydınlaşa bilər, amma bəzi qarışıq məqamlar da var. Köndələn küçəsinə gedək. Həmin küçə çox şeyə şahiddir. Zaur ailəsini qaynatası ilə aparmağa hazırlaşır. Gedəcəkləri ünvan onların evindən 2 kilometr məsafədə yerləşir. O maşının mühərrikini əvvəlcədən işə salmaq üçün həyətə çıxır. Qapıları açır və hər bir sürücü kimi yola düşməzdən əvvəl maşının içində səliqə və rahatlıq yaratmağa çalışır. Bu zaman Zaur Tural'ın idarə etdiyi maşının gəldiyini görür. Tural'la Asif onun evinin bir neçə metrliyində, maşının yaxınlığında söhbət edirlər. Tural söhbət edə-eləyə Zaura tərəf baxır. Müəmmalı şəkildə gülümsəyir. Zaur qardaşı Qafura zəng vurur. Yaxınlıqda olan Qafur gəlir və Zaur ona ailəsini aparmağı tapşırır. Özü isə evə keçir. Artıq Zaur'u dindirmənin zamanı gəlir. İyul ayının sonlarında 909 kafesində Tural Babayev, Asif Bağrovla hər hansısa münaqişə yaşamısınız. Turalla sözüm düşüb. Asif də nəsə deyirdi, amma əsas o deyildi. Siz kafedən çıxarkən Turala görüşəcəyik demişsiniz. Hə, demişəm. Amma nəsə eləmək fikrim olmayıb. Amma onlar da dinc durmurdular. Məsələn, nə edirdilər? Turalın vurduğu yumruğu, mənə güyə tavana otuzdurmağın, Asifin ağır sözlərini bəlkə də undardım ailəmin xətrinə, amma... Danışın, hər şey olduğu kimi danışın. Həmin gündən sonra hər yerdə deyirdilər ki, biz Zaur'u sındırdıq. Bu da mənə pis təsir edir. Siz bunu özlərindən işitdiniz? Özüm eşitməmişəm, amma siz də bilirsiniz ki, belə söhbət olmasa,
Heç kim özündən uydurmaz. Hadisə günü Turalla Asif sizin evinizin qarşısına gəlib. Hə, evdəkiləri qaynatam gilə aparacaqdım. Gördüm ki, gəliblər. Qardaşım Qafuru çağırdım, gəlsin. Qardaşınız 5 dəqiqəyə gəlib, belə tez? Başa düşdüm sizi. Qardaşımın övladı olmuşdu, dostlarına İlqar kafesində qonaqlıq verirdi. O da bizim evə çox yaxın idi. Ailənizi qardaşınız Qafurla yola salıb özünüz evə keçmişsiniz. Məqsədiniz nə idi ki? Başa düşdüm ki, onların işləri mənləndi. Yolda maşın qabağını kəsərlər, ailəmin yanında yaxşı olmaz. Ona görə dedim ki, Qafur, sən apar. Çağırdılar? Yox. Bəs nə etdilər? Əslində öləni dalıcan danışmazlar, amma çaqqallıq elədilər. Yəni nə? Mən evə keçəndən sonra heç bir dəqiqə keçmədi ki, Qafur mənə zəng elədi, bunlar maşını bizim arxamızdan sürür. Deməli, onlar sizin qardaşınızın maşını taqib edib. Yolda nəsə hadisə baş verir? Yox, dedim axı. Qaynatam gilin evi bizə yaxındır. Qafur evdəkiləri düşürdəndən sonra görüb ki, bunlar yenə güdür onu. Bəs siz neynəldiniz? Sözünüz varsa, mənə deyin. Ailəmin dalıca niyə düşmüşsünüz? Soruşuram ki, bəs siz nə elədiniz bunu işləndə? Qafura dedim ki, maşını tutun fabrikin yanına sür. O da sürdü getdi? Hə, sürdü. Nə idi planınız? Plan deyəndə ki, əvvəlcədən heç nə düşünməmişdim mən. Zaur Qafura deyib ki, maşını bu küçədən sürsün. Özü isə Kalaşnikov avtomatını götürüb və bir tərəfdə maşının arxasında gizlənib. Qafurun maşını keçdikdən sonra Zaur irəli çıxıb və bir qədər aralıdan gələn Turalın maşınını güllə baran edib. Atəş səslərini eşidən Qafur geri qayıdır. Zaur onu sakit edərək evə göndərib. Özü isə maşına yaxın. Qaranlıqda bir də törətdiyi hadisənin qurbanlarına baxır. Sonra silahı yenidən maşının yük yerindəki idman çantasına qoyur. Maşını sürüb evə gedir. Evinin qarşısına çağırdığı taksi ilə Sumqayıta, xalası oğlunun evinə yollanır. İki insan arasında mübahisədə öz nəticəsini müsbət yöndə vermir. Deyək ki, adam həbsxanada olub və yaxud adam fərqli bir düşüncə ilə həyata baxır. Başqa bir tərəf isə həyata başqa bir istiqamətdə baxır. Onun üçün hüquqi normalar, onun üçün başqa prioritetlər var. Şübhəsiz ki, bunların mübahisəsi yarananda, bu mübahisənin həllində bunlar bir kömək istəməlidirlər. Çünki özləri bəzən ortaq məxrəcə gəlmirlər. Və bu mübahisədə də mən düşünürəm ki, tərəflərə kömək edən olsaydı və kimsə bu mübahisənin həlli istiqamətində konkret addım atsaydı, bu faciə də baş verməzdi. Hansı ki, cinayəti törədən tərzən həbsxanaya getdi, bir nəfər həyatını dəyişdi və öz sinif yoldaşı isə bu prosesdə ağır yaralandı. Ona görə də konflikt situasiyalarda birinci növbədə emosiyaları qorumaq lazımdır. Çünki faciə emosional səviyyədə baş verir. Və emosional müstəvidə emosiyaları belə deyək də coşanda insan öz hərəkət və rəftarına qiymət verə bilmir, öz hərəkət və rəftarını tənzimləyə bilmir. Və ona görə də cinayət törədən insanların böyük bir qismi cinayəti törətməkdə peşman olduğunu qeyd edirlər. Niyə? Çünki o emosional qərar verib və hadisə faciə olandan sonra onlar dərk edirlər ki, bunu etməsəydilər də olardı və yaxud bu problemi bu konflikti başqa formada da həll etmək olardı. Ona görə də bu cür mübahisələrdə birinci emosiyaları idarə etmək, ikinci məsələnin həlli istiqamətində doğru addımlar atmaq və gərəkirsə bu cür proseslərdə yaxınların, doğmaların dəstəyini də almaq olar. Yəni problem varsa həlli var, mübahisə varsa çözüm yolu var. Bu çözüm yolu zor gücünə də ola bilər, söz gücünə də ola bilər. Hərçənd ki, bizim gördüyümüz budur ki, söz ən böyük müharibələri saxlamaq gücünə malikdir. Söz
ən böyük müharibələrin başlanması üçün səbəb ola bilir. Bir məhəllədə böyüyən gənclər, ailə sahibi olan cavanlar. Demək olar ki, heç nəyin üstündə yaranan münaqişə və dəhşətli son. Zaur İsmayılov bir nəfəri öldürüb, bir nəfəri yaralayıb, öz ailəsini, az yaşlı oğlunu, yaxınlarını isə uzun illər ərzində yaşayacaqları dərdlə birlikdə gözü yolda qoyub. Öldürdüyü Tural Babayevin anası ona ömürlük həbs cəzası verilməsini tələb edib. Qanunun verdiyi cəza ömürlük həbs olmasa da, hər bir qatilə verilən cəza kimi ağır olur. İsmayılov Zaur Zülfoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.4 və 29, 120.2.7, 228.1 və 228.4-cü maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinib. O Cinayət Məcəlləsinin 120.2.4 və 29, 120.2.7-ci maddələri ilə 18 il, həmin məcəllənin 228.1-ci maddəsi ilə 1 il 6 ay və 228.4-cü maddəsi ilə 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən İsmayılov Zaur Zülfoğluna təyin edilmiş cəzaları qismən toplamaq yolu ilə onun üzərində qəti olaraq 18 il 6 ay azadlıqdan məhrum etmə cəzası saxlanılır. Eşitdiklərimiz, gördüklərimiz, yaşadıqlarımız bizə elə bizim özümüzün, yəni insanın çox qəribə varlıq olduğunu unutmağa imkan vermir. Biz bəzən adi bir sözdən, adi bir münasibətdən əsəbləşib, çılğınlaşıb, sonradan qarşısına ala bilməyəcəyimiz hərəkətlər edirik. Doğrudur, eşitdiyi ağır sözləri, təhqirləri heç nə olmamış kimi qəbul etmək çətindir. Lakin belə məqamlarda bir çox səbəblərə, xüsusən də doğmalarımıza görə susmaq, səbir və təmkin göstərmək xüsusi bir cəsarət tələb edir. Gəlin həm özümüzü, həm də doğmalarımızı düşünək. Ətrafımıza ziyan vurmayaq. Qanun bizi qoruyur. Bir məlumatı nəzərinizə çatdırmaq istəyirik. İstintaq sirlərini açmamaq və hadisə iştirakçılarının kimliyini gizli saxlamaq üçün bu bölümdəki bütün adlar və ünvanlar dəyişdirilib. Lakin bütün bunlar cinayətin ağırlığını azaltmır. Şübhəli şəxs kimi tutulmuş Babayev Səbuhi Həsənoğlu'nun göstərdiyi yolla Abşeron rayonu Mehtabad qəsəbəsi yeni məhəllədə yerləşən Rəsulova Məlahət Əli Yusif qızının yaşadığı evə gəldik. Səbuhi göstər görə indi bura haradır? Mehtabad qəsəbəsi bu evin yəsi Rəsulova Məlahət Əli Yusif qızının. Tamam, yani burada kaldım, çift yarım burada kaldım. Kim yaşadınız burada? Ben, Aysel ve Melahat. İstintak hareketi zamanı bir fakt açıq aşkar nəzərə çarpırdı. Hikmət Qasımov qaynanası Zəminə Məmmədovanı öldürməyi qabaqcadan planlaşdırıb. Çünki o demək olar ki, düşünmədən danışır və törətdiyi əməlin halqaları rahat şəkildə zəncirvari düzülürdü. Gəmiyə minib gəmiçi ilə münaqişə yaradan bu insan gözünü qırpmadan ağır cinayət işləyib. Köməksiz qadını amansızcasını öldürüb. Dağla dalaş oldu arazda. Spor oldu. Sözlə mən. Sözlə. Vuruşma dağla oldu. Spor oldu. Spor oldu. Səsimizə yüksəldəm, spor oldu. Səsimizə vuruq kimimiz yola düşdü, şey etdi. Bizi yola saldı, şey etdik. 9-a 5 dəqiqə işləmiş, satılıyor, Aysənin işləmiş. 9-a 5 dəqiqə işləmiş. Çatılasından bir şeydir, onu qoydum ora, onu qaytın və çıxan götürməkdir, həm də ki, söhbət eləmək üçün sabahları ki... Hara qaytın? Evə qaytın, buraya, meydabat. Ne fikirdi? Mələ xan bu oturmuşdu, bu oturdu. Mələ xan bu oturmuşdu, albomlar da yerdə, şəkillər vardı, bu da alboma baxırdı. Danışdı ki, yəni toy məsələsi nətər oldu, yəni razılaşsam, yəni sabahları üçün gəlir. O deyir ki, mən sözü bir dəfə edirəm, tarih yox, toy məsələsi olmayacaqdı, qutardı getdi. Mən deyim, tamam, alıb getməli, yoxsun, toyumuz olmalı, çıxıb getməli. Böyle ki, siz getsin. O başa düşüb ki, həyat yoldaşı evdə olduğu zaman bu cinayəti törədə bilməz. Belə olan halda yəqin ki, Səbinəni də öldürmək lazım gələcəkdi. Bu isə iki qat təhlükə idi. Həm şübhələr daha da artacaqdı, həm də iki qadın birləşib ciddi müqavimət göstərə bilərdi. Buna görə də Hikmət Səbinəni aldatmaq qərarına gəlir.
Və təəssüf ki, buna nail oldu. Avqustiyadan gecə bezmişdim lan. Mənə gətirin dedim, alı yandırdı. Göstərə bilərsən mi o yeri? Hə, bir dənə onda keç göstərə yeri. Qardını götürürsən. Ben girdim. Hə. Girək. Çıxı yandırdın. Işıq var burada. Hə, yox, keç sönülür. Çıxı sönülür. Dünəndən keç. Keç keçmiyor orada, geri var. Orası var, sağ olun. Işığı var, yurt kameranın. Ailesi, bu böyle. Ha. Ailesi. Bu nerede, bölümün evde. Babacı kanister, kötücü. Ha. Gene bir kanisteydi. Ağzına kim doluydu yoksa yarısına kimiydi? Tezeydi. Tezeydi. Hele bunun içinde olanla neydi, onun hemen içinde olan? Eyni mehluldu yoksa? Ha, o yok, bu öyle pişlenmişti ama o tezeydi yani. Ama eyni de, mehlul eyniydi. Bunun içerisinde aldı da bir de. İmpuls. Ha. Bunu götürdün mü götürdün? Götürdüm öyle de. Neyine dön? Kaha pardon. Qatil danışdıqca hiss olunur ki, bu cinayet sonuncu olmaya bilərdi. Çünki onun Səbinəni həqiqətən sevməsi şübhə doğururdu. Bəlkə də Zəminə Məmmədovadan sonra növbə onun qızına çatacaqdı. Hikmətin rahat qazanc əldə etmək arzusu bir ailəni tamamən məhv etməyə doğru gedirdi. Bu cinayət işinin sonu belə düşünməyə imkan verir. Meyvə dəsti vardı. Burada nə vardı təsvirdə? Hara tökdü, nə idi? Spalin vardı burada. Çarpayı? Çarpayı, böyük çarpayı vardı burada. Bir şey, mebel buradaydı. Spalin mebel. Götürüp kapını açtı, bile bile bir şeylerdi, o bile neyse geldi bu otaktan. Burada durmuşam. Bak bu kapının orasında, bak bu forma, böyle de nezir, o böyle. Şimdi görüm ne yiyor, bunlar ne fikir yaşıyor böyle. Gördüm, hakikaten tökülü bu. Geldim, kanisteri götürdüm bunu, elinden belirdim, götürdüm kanisteri, böyle. Götürdüm, böyle koydum karşı, eline böyle tuttum bunu, bu formu. Böyle bu formu, böyle çevirdim, bak kol değdi burada. Kol değdiyse geçtim burada. Geçtin otağa. Böyle, böyle savaşa savaşa da. Normal savaşa çektim böyle. İyi terledim bu şanan bu edelim. Gamota. Yüzü hara değdi bir tane. Yüzü bu formu. Yüzü değdi mi yoksa harası değdi? Bu taraf böyle değdi. Yine de danılmaz bir həqiqət yada düşür. Aslında bu daim insan övladının yadında olmalıdır. Başkasının bədbəxtliyi üstündə xoşbəxt olmaq olmaz. Xüsusən də o başkasını fiziki məhv etdikdən sonra. Çünki qanunun cəzası geç tez insanın başının üstünü kəsir. Bu cinayət işində isə müstəntiqin və istintaq əməliyyat qrupunun bacarıq və prinsipiallığı qatilin daha tez cəza almasına xidmət etdi. Göstər. Axıra keçdi bu formu. Deyir ki, bax, bunun səsi gəldi. Basanın hər şey burada olmuş. Açdı oranı. Hə, açdı bura, səsi gəldi. Ki, işte bu nəsi deyirim, yəqin bıçaq. Nə götürdü oradan? Bura kəfir götürdü. Nə? Kəfir. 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 Kəfir əlində gəldi. Sol əlində gəldi bir formuda. Hə, buradan çıxdı abura. Hə, buradan çıxdı. Sən durmuşsan orada. Hə, mən durmuşam onun qapısının altında. Hə. Otağının qapısının altında durmuşam. Kəfir üçün gələndən sonra üstünə gəldi ki, səni vuraram. Hə, vuraram. Hə, arxaya çəkildim belə. Belə arxaya çəkildim ki, sən dedi ki, mən səni vuraram da. Boş deyim, səni belə vuraram da. Dedim, sən nə danışırsan, nə onu kəfkir əlinə aldığından sonra... Burada aldın elə? Yox, belə əllə belə, kəfkir belə belə, sirkələyə sirkələyə çıxdım bura, forum belə, forum belə. Kəfkiri əlindən aldım belə. Alınan sonra abi kəfkiri, umunu götürdü bu forumu belə. Dedi ki, bax, mən sənə... Sağ tükələm yandıraram mən. Mən əlimə vuranda o həmən bu rəsbaydın ağız açıq olduğunu görə onun sinəsinə töküldü paltarına. Paltarı zadın rəsbaydır oldu da belə form belə deyəcə. Üstünə dağılır. Ha, üstünə dağılır. Onun əlindən alınma sonra da qoydu rəsbaydır. Tədən həmənki variantda, yəni onu tutaraq onu yenə sağ əlimdə saçına tutdum, yenə kürəndən tutdum, çevirərək onu. Tədən də bərk tələdim yenə də həmənki. Tədən bir də durdu belə formu. Qaçaraq xumaya yenə həmənki mətbəxə getdi. Hə, get, başa düşdü, həmin mətbəxə getdi. Kibriti götürdü və keçdi, gəldi bu otağın yanından bu formu belə. Keçdi bizim otağa. Heç pişqanı vurdu mənə bu formuda belə. Zəminə Məmmədovanın öldürülməsi bir daha göstərdi ki, ailə qurarkən anlıq, günlük hisslərlə deyil, daha ətraflı düşünmək, gələcəyini birgə yaşayacağın insanı yaxşı tanımaq lazımdır. Eyni zamanda əlbəttə ilk baxışdan kimisə dəqiq analiz etmək mümkün deyil. Buna görə də cinayətkarlar, dələduzlar insanları əksər hallarda rahatlıqla aldada bilirlər. Gəldim formu, şey yaxınlanır. Gətirdim, şey bayaq kimi çırpanım. Gətirdim, bax belə çırptım bir dəfə. Çırpanımdan sonra, burada səbər mörkəmdir.
Onu sen götürürüz acıkal kaynağı. Bir bu istani. Bir istani. Bir de bu istani. İki yeri yandırır. Bakın görünce otağı yandırır. Hiç neyse. Bu belahet terpenedi mi o? Badiysen arka sütü uzandı. Yok. Ne terpen verdi? Yani terpenme hiçbir şeyi yok. Yani görmürdüm. Nefes de almırdı. Nefes ile güçlü hiç de almırdı. Onu yani görmedim yani. Sessiz ağda çıkmadı. Sessiz ağda çıkmadı. Buraların ne məqsədindən yandırdın? Bu otağı yandırdı dedim. Hiç sen deyim, ben de bu otağı yandırdım. Hiç çıxdım getdim. Çünkü her şey yüreğim soydu. Bir başka əlavəm zaten nesə var mı ifadənə? Düzəlişin əlavəm var mı? Nesə bir əlavə söz demək istəyirsən mi? Yazından çıxan nesə var mı? Söyle bu. Etdin əməldən peşmansan mı? Etdim ben peşmanım. Etdim peşman. Ne etmirsən, bilirsən mi? Ne etmirsən? Gəlin həftə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır.